Qıza görə bir nəfər öldürdü, iki nəfəri xəstəxanalıq etdi. Bakıdakı dəhşətli hadisənin təfərrüatı Bakının Xətay rayonunun Enzes qəsəbəsi adlanan ərazidə 3 nəfərin bıçaqlanması ilə nəticələnən davanın bəzi detalları məlum olub. Hadisə qəsəbə ərazisində fəaliyyət göstərən 165 saylı tam orta məktəbin yaxınlığındakı küçədə baş verib. İnsident qız söhbəti üstündə olub. Məlumata görə, hadisə nəticəsində qətlə yetirilən 2004-cü il təvəllüdlü Nemət Həsənov dalaşanlar arasında olmayıb. Belə ki, Enzes qəsəbə sakini 2005-ci il təvəllüdlü Fərid Əhmədli ilə həmyaşıdı Orxan Hüseynov arasında qız üstündə mübahisə olub. Mübahisə nəticəsində o Hüseynov və Əf Əhmədli dalaşıb və yaxınlıqdakı şəxslərin köməyi ilə tərəflər sakitləşdirilib. Axşam saatlarında hər iki şəxs yenidən mübahisə edib və onlar axşam saat 23 radələrində 165 saylı orta məktəbin yanında söhbəti həll etmək üçün görüş təyin ediblər. Növbəti mübahisə yenidən davaya çevrilib və bu vaxt Əf Əhmədli o Hüseynovu bıçaqlayıb. Həmin vaxt ərazidə olan Xalid Nəbiyev və Nemət Həsənov Əf Əhmədliyə mani olmağa çalışıblar. Əf Əhmədli isə Hay Nəbiyevi qarın nahiyəsindən, Ən Həsənovu isə ürəyindən bıçaqlayıb. Nəticədə Nemət Həsənov xəstəxanaya aparılsa da, onun həyatını xilas etmək mümkün olmayıb.